Biz azarkeşlərimiz üçün oynayırıq, amma istəməzdim ki, ilk oyundakı hadisələr yaşansın. Bu sözləri isə AEL Limassol klubunun baş məşqisi Duşan Kerkəs bildirib. I understand the situation. I believe you know also that I'm from. Bizi çətin oyun gözləyir. Rəqib Avropada son 10 ildə fantastik nəticələr göstərən komandadır. İlk oyundakı nəticə artıq geridə qalıb. Yalnız bu maça köklənmişik. Səfər qolu prinsipinin ləğvolduğuna görə Larnakadakı ilk oyunda hər iki komanda açıq futbol sərgilədi. Azarkeşlərimizlə məsələyə gəldikdə onu deyə bilərəm ki, əlbəttə biz onlar üçün meydan açırıq, amma təbii ki, istəməzdim bu cür hadisələr baş versin. Səbahçi oyunda yerli azarkeşlərin aqressivliyinin komanda üçün təzyiq yaradacağını düşünmürəm. Çünki heyətdə kifayət qədər təcrübəli futbolçular var. İlk oyundan sonra play-off-a çıxmaq şanslarımız var və biz bu imkandan istifadə etmək istəyirik. <laughs>